Bir anlıq təsəvvür edin, gözünüzün qabağında nəhəng, 100 illik bir imperiya çökür və siz onu xilas etməlisiniz. Hansı yolu seçərdiniz? Baxın, bugün biz məhz bu gərgin, taley yüklü siyasi seçimin hekayəsinə baş vuracağıq. Bu elə-belə bir sual değildi, yox. Bu 600 illik möhtəşəm, amma artıq son nəfəsini verən Osmanlı İmperiyasının taleyini həll edəcək dramatik bir dilemma idi. Bütün liderlər, bütün mütəfəkkirlər bir yol ayrıcında qalmışdı. Ne etməli? Amma bilirsiniz, bu xaosun içində 1904-cü ildə bir mütəfəkkir peyda oldu və o, bütün bu fərqli yolları, bütün variantları soyuqqanlılıqla, sistemli bir şəkildə ortaya qoydu. Gəlin görək, bu böhranı o necə analiz edib. Deməli, bu intellektual fırtınanın tam mərkəzində bir adam dayanırdı. Gəlin elə onunla başlayaq. Kim idi bu adam? Bu şəxs Yusif Akçura idi və o, heç də sıradan bir mütəfəkkir değildi, əsla. Təsəvvür edin, Rusiyada bir aristokrat ailəsində doğulur, sonra gedir Osmanlı hərbi məktəbində oxuyur, amma siyasi fikirlərinə görə axırda Parisə sürgün edilir. Bax bu fərqli dünyalar, Rusiya, Osmanlı, Avropa, ona imperiyanın probleminə tamamilə fərqli, heç kimin baxa bilmədiyi bir bucaqdan baxmaq imkanı vermişdi. Yaxşı, gələk Akçuranın analiz etdiyi ilk həll yoluna. Bəlkə də bu, içlərində ən idealist olanı idi. Bu ideyanın adı Osmanlıçılıq idi. Fikir həqiqətən cəsarətli idi. Dinindən, dilindən, etnik mənsubiyyətindən asılı olmayaraq, imperiyada yaşayan hər kəsi tək bir Osmanlı milləti kimliyi altında birləşdirmək. Daha sadə dildə desək, təsəvvür edin, bu 600 illik bir imperiya üçün Amerikan əridici qazanı yaratmaq cəhdi idi. Məqsəd oydu ki, bütün fərqli mədəniyyətlər bir qazanda əriyib vahid, yeni bir kimlik yaratsın. Əla səsləndir, elə deyilmi? Bəs niyə alınmadı? Baxın, kağız üzərində çox nəcib görünən bu ideya, reallıqda demək olar ki, tam bir uğursuzluq idi. Problem nə idi bilirsiniz? Demək olar ki, heç kim bunu istəmirdi. Hakim Türk elitası deyirdi ki, biz idarə etdiklərimizlə necə bərabər ola bilərik? Digər müsəlmanlar qeyri-müsəlmanlarla eyni statusda olmaq istəmirdilər. Bəs qeyri-müsəlmanlar, onlar da artıq bu imperiyaya güvənmirdilər, öz müstəqil dövlətlərini qurmaq istəyirdilər. Üstəlik, Avropa və Rusiya kimi xarici güclər də zəif, parçalanmış bir Osmanlı istəyirdilər. Yəni, bu ideyanın heç bir tərəfdarı yox idi. Akşura da elə bu vəziyyəti çox kəskin bir ifadə ilə yekunlaşdırdı. Dedi ki, bu sadəcə beyhudə yorğunluqdur. Yəni, boş yerə yorulmaq, əbəs yerə çəkilən zəhmət. Bu layihə demək olar ki, elə ölü doğulmuşdu. Yaxşı, əgər insanları etnik və dini fərqliliklərin üstündə birləşdirmək alınmırsa, bəlkə də həll yolu tam əksinədir. Bəlkə də məhz dini kimliyi ön plana çəkmək lazımdır. Bu dəfəki ideya İslamçılıq artıq imperiyanın daxili məsələsi deyildi. Yox, bu qlobal bir strategiya idi. Bütün dünya müsəlmanlarını Osmanlı sultanının, yəni xəlifənin siyasi liderliyi altında birləşdirmək. Və bunu da elə-belə bir xəyal hesab etməyin. Sultan II. Əbdülhəmid bu siyasəti çox aktiv şəkildə həyata keçirirdi. Məktəblərdə dini təhsilə diqqət artırıldı, Afrikadan tutmuş Çinə qədər müsəlman icmalarına elçilər göndərildi, hətta imperiyanın müqəddəs yerlərini birləşdirmək üçün o məşhur Hicaz dəmir yolu tikildi. Amma təbii ki, hamı bu ideyaya o qədər də inanmırdı. Məsələn, Akşuranın müasiri Əli Kəmal bu iddialı planı açıq şəkildə bir xəyal adlandırmışdı. Bəs sonda kim haqlı çıxdı? Reallıq bu xəyalı sözün əsl mənasında darmadağın etdi. Birinci Dünya müharibəsi başlayanda Osmanlı xəlifəsi bütün müsəlmanları cihada çağırdı. Nəticə, əksər ərəb müsəlmanları bu çağırışa qulaq asmadılar. Onlar üçün din birliyi yox, öz milli kimlikləri, yəni ərəb millətçiliyi daha vacib idi. İslamçılıq ideyasının sonu da məhz burada gəldi. Deməli, nə çox millətli imperiya ideyası işlədi, nə də dini birlik. Akçuranın analizində artıq geriyə cəmi bir yol qalırdı. Bu üçüncü yol, türkçülük, kimliyin təməlini kökündən dəyişirdi. Artıq söhbətinə Osmanlı vətəndaşlığından, nə də ümumi dindən gedirdi. Söhbət ortaq türk etnik kimliyindən, hətta irqindən gedirdi. Amma diqqətli olaq, türkçülüyün özünün də iki farklı cərəyanı var idi. Bir tərəfdə böyük, romantik bir arzu dayanırdı. Panturkizm, yəni Balkanlardan tutmuş Mərkəzi Asiyaya qədər bütün türk xalqlarını bir bayraq altında birləşdirmək. Digər tərəfdə isə daha praqmatik, daha realist bir yanaşma var idi. Anadolu türkçülüyü, yəni sadəcə Anadolu sərhədləri daxilində güclü, müasir bir milli dövlət qurmaq. Və tarix göstərdi ki, məhz bu ikinci yol, gələcəkdə qurulacaq Türkiyə Cumhuriyyətinin təməldaşı oldu. Gəlin bu ideyaların axınına bir zaman xəttində baxaq. Baxın, 1839-cu ildə
Tənzimatla birlikdə Osmanlıçılıq zirvədə idi. Sonra 1876-cı ildə Sultan Əbdülhəmidin hakimiyyəti ilə İslamçılıq dövrü başladı. 1904-cü ildə isə Yusif Akçura çıxıb bütün bu variantları analiz etdiyi məşhur məqaləsini yazdı. Və sonda 1923-cü ildə Türkiyə Cumhuriyyəti məhz o praqmatik, məhdud Anadolu türkçülüyü prinsipi üzərində quruldu. Yaxşı, bəs bütün bu intellektual mübarizənin, bu axtarışların mirası nə oldu və niyə Akçuranın o vaxt qaldırdığı suallar bugün də bizim üçün aktualdır? Məsələ ondadır ki, bu üç ideyanın arxasında hamısına təsir edən dördüncü çox güclü bir cəryan var idi – qərbçilik. Əslində, istər Osmanlıçılıq olsun, istər İslamçılıq, istərsə də türkçülük, hər biri eyni təməl suala cavab axtarırdı. Qərbin bu inanılmaz yüksəlişi qarşısında biz nə etməliyik? Amma qərbləşmək deyəndə də hamı eyni şeyi başa düşmürdü. İki əsas fikir var idi. Bir qrup deyirdi ki, gəlin qərbin ancaq elmini, texnologiyasını götürək, öz mədəniyyətimizi, dəyərlərimizi isə qoruyaq. Digər qrup isə buna etiraz edirdi. Bu mümkün deyil. Qərbin texnologiyası onun mədəniyyətindən, fəlsəfəsindən ayrı deyil. Hər şeyi bir bütün olaraq qəbul etməliyik. Bu mübahisə yəqin sizə də tanış gəlir, elə deyilmi? Bu bugün də davam edir. Deməli, qaydaq Akçuraya. Onun əsl dahiliyi bu ideyaları kəşf etməsi deyildi. Bu fikirlər onsuz da havada dolaşırdı. Onun böyüklüyü o idi ki, ilk dəfə olaraq bu dağınıq ideyaları bir araya gətirdi, sistemləşdirdi və onları real, konkret siyasi seçimlər kimi təqdim etdi. O, xaosun içindən aydın bir yol xəritəsi çıxardı. Və nəticə, onun yazdığı o bircə məqalə Türkiyədə və hətta onun hüdudlarından kənarda 100 il davam edəcək bir müzakirənin təməl mətni oldu. Bax, sözün gücü budur. Və beləliklə, Akçuranın 100 il əvvəl qaldırdığı o fundamental suallar bugün də aktuallığını itirməyib. Kimlik, birlik, tərəqqi. Hər bir millət bugün də bu üç element arasında öz ideal tarazlığını axtarmağa davam edir. Bəs sizcə, müasir dünyada bir millət üçün bu doğru tarazlıq hardan keçir? Bu barədə düşünməyə dəyər.